Arzum oldu ki, torpağa alağımız qayıtsın, vəssalam. Azərbaycan. Məmməd Qulu. Valla mən eşitdiyimə görə, demək siz azərbaycanlaşdırılmışlardansınız mı? Bir dənə söz eşitmişəm mən. Bu dəqiqə üçün düşündüyüm tək söz var, o da Qarabağdan. Ona görə başqa söz düşünə bilmirəm deyənə. Elə ən uzunu da Qarabağdı mənim üçün bu dəqiqə. Bir dənə sual vermək olarsın. Yox. Sağ ol, sağ ol. Ən uzun söz? Qoca kişiyə mənim indi yadımda uzun söz qalar. Asıl o. Çörək yemək. Siz elektrikləşdirilmişlərdənsiniz mi? Yox, valla. Bildiyiniz ən uzun söz. Ən uzun söz? Azərbaycanlaşdırdıqlarımızdansınız mı? Siz azərbaycanlaşdırılmışlardansınız mı? Siz də ona yaxşı. Xeyr, ayrı, söz birləşməsi üçün. Azərbaycanlaşdırılmışlardansınız mı? Bəli. Azərbaycan... Hərf var olsun. Məsələn, 25-26 var. Məlik Məmməd. Bildiyimiz ən uzun söz. Gedim o tərəfə, qaydım. Bismillahirrahmanirrahim. Bildiyim ən uzun söz, elektrikləşdirə bildiklərimizdənsiniz mi? Neçə hərf var? Onu yalan deyərəm, yəni. Onu sayım, sənə xəbər eləyərəm. Ən uzun söz. Yadıma gəlmir, sözlər düzdür, söz bilirəm, amma yadıma gəlmir. Sizi də incidirəm, saxladığıma görə. Yox, gözləyirik. O da, o birisi də bir ədəb sözdür, biraz düz gəlmir. Yaxşı mədəni söz yadıma səhval. Söyüş, uzun söyüşlər. Uzun zadlar var amma. Bağışlı. Sağ olun. İngiliz dilində yoxsa Azərbaycan? Fərqi yoxdur. Anti-hypocrisy. O nədir? Anti-hypocrisy. Nəsə, yalan deməyə xoşlamamaq. Bir sözdür İngiliz dilində. Yes. Azərbaycan dilində. Yaxşı bilmirəm Azərbaycanını. Tanımırsan Vaqifi, tanımırsan Sabiri. Sənin küdür inastran, Amerikanı seçiyorum. Hələ ki vardır soyadın, hələ ki vardır insanın. Ama vətən Azərbaycan, ayılı ginən ayılmaq. İngiliz dilini bilirsən. Anladım. New York'da gəlmişəm mən. New York? Hə, harada qaldın New York'da? Manhattan. Manhattan? Manhattan, it's the city. Yeah. New York şahsan da. Hə. New York'da doğulmuşsan? Orada yaşayıram. Orada doğulmuşsan? Yeah, burada. Ama New York şahsan. New York uşağı nədir İngilizcəsində? Child of New York. Elə şey yoxdur orada. Alma gələn bir şey yoxdur. Təxmini məsəl. Qarabağ. Uzun söz tapa bilməz. Bildiyim ən uzun söz... Atalar sözü, yoxsa elə bir Lüboy söz? Lüboy söz. Allah canımıza qədər. Homo sapiens. Elektrikləşdirilmiş. Elektrikləşdiricilərimizdənsiniz. Belə. Neçə hərfdir o? 17 17 18 hərf var. Papatupoulos. Papatupoulos. Adam insan adıdır, Yunan adıdır. 19 hərfdir. Yəni dünya çempionatları tarixində ən çox gol vuran oyunçu adı kimi hərfin hesabına tarixə düşmüşdür. Papatupoulos. Nəsə uzunluğu nəsə var, ola bilər tam dəqiq bilmirəm. Yox. Dünyanın bəlkə də ən qısa sözünü siz dediniz. Mən dedim ki, dünyada ən uzun söz. Yox, söz də, nə? Hong Kong sözü. Ha. Sağ olun. Cümlələşdirəndə elə uzun. Sağ olun. Fikirləşim deyirəm. Nə qədər verim vaxt? Bir dəqiqə fikirləşim deyirəm. Hə, gözləyirəm.
tapa bilmədim. Nə deyə bilərəm? Nə deyə bilərsiniz? Ən azından siz anam, atam gibi evdəkilərlə münasib yaxşıdır və dolanır. Ən uzun söz. Ən uzun söz. Mən ondan artıq nə deyə bilərim, qardaş? Çox maraqlı. Bildiyim ən uzun söz. Gidromeliorasiya. Bildiyim ən uzun söz. International. International. Uzun söz dəvin nə deyəsə? İnsanın, deyirəm ki, həyatda yerdən göydən uzun söz bir şey görünmür axı. Amma kurça qazarsınız, dəsən məni. Neyləm şey? Yox, sağ ol. Hong Kong. O bir yaxşı oğlandan özəndir. Sağ ol. Şamaxı bu yaxındadır. Bərdə oradan biraz uyanadır. Bəri, bərdədir. Sağ ol. Şamaxı bərdə. Bərdədən bərdədir. Bərdə bərdədir. Şamaxı bərdədir, yoxsa bərdə bərdədir? Şamaxı bərdədir. Şamaxı bərdədir, yoxsa bərdə bərdədir? Bərdə bərdədir. Bərdə bərdədir. Sağ ol. Coğrafiyanı bilirsiniz? Mənə də. Əliyə. Sizə Şamaxı bərdədir, yoxsa bərdə bərdədir? Bərdə bərdədir. Bərdə bərdə deyil. Yəqin bərdə bərdə. Hə, bərdə bəridədir siz, yəni belə deyirsiniz. Şamaxı bərdə. Ha. Bərdə bərdədir. Şamaxı bərdədir. Bərdə bərdədir. Şamaxı bəridə. Ha, bərdə bərdədir. Bərdə bərdədir. Bakıya görə Şamaxı bərdədir, qərbə görə bərdə bərdədir. Siz indi kimə görə deyirsiniz? Mən Bakıya görə deyirəm, sonda Şamaxı bərdədir. Bərdə bərdədir. Bərdə bərdədir. Oxşama. Coğrafiyanı bilirsiniz. Elə belə. İndi Şamaxı bərdədir, yoxsa bərdə bərdədir? Şamaxı bərdə deyil, bərdə bərdədir. O nə deməkdir? Şamaxı şamaxıdır, bərdə bərdədir. Şamaxı bərdədir. Şamaxı bərdə uzaqdadır. Bərdə uzaqdadır, Şamaxı bərdədir. Mən belə sual, biraz çarxıcı sualdır. Yəni, gələk otur fikirləşməyə lazım. Və yaxud birdən birə belə. Çarxmaq nədir? Çarxmaq? Özünü itirmək. Bilmədiyim bir hərəkət eləmək.